92. yılın mayında o vakti Azerbaycan rehberliğinin ve hakimiyet uğrunda mübarizə aparan Akıçı Müsavat cütlüğünün hayaneti neticesinde Şuşa işgal altında düştü. O vaxt ermeniler öz dırnağarası əməliyyatına bir ad vermişdiler. Dağlarda toy. Halbuki hiç əməliyyat da keçirilməmişdir. Şuşa şəhəri boşaldılmışdır. İndi biz onları elə toy tutmuşuz ki, onlar bu dərsi əbədi yadda saxlayacaqlar. Şuşanın işğaldan azad edilməsi düşmənə vurulan ən böyük zərbə. Çünki düşmən hesab edirdi ki, Şuşanı azad etmək mümkün deyil. Və noyabrın 8-də Şuşada Azərbaycan bayrağı qaldırılmışdır. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.